Ötən gün Azərbaycan, Rusiya ve Ermənistan liderlerinin Moskva görüşünden sonra işçi grupunun yaradılacağına dair tərəflər arasında bəyanat imzalandı. İşçi grupu 2020-ci il 10 noyabr tarixli bəyanatın 9-cu bəndində yer alan bir sıra məsələləri, əsasən də dəmir yolu və avtomobil yollarını müəyyən edəcək. Birbaşa Naxçıvan Muxtar Respublikasına və Türkiyəyə açılacaq qapılar Azərbaycan iqtisadiyyatına güclü təkan verəcək. Ümumiyyətlə, Naxçıvan dəhlizi ölkəmiz üçün perspektivlər qazandıracaq. Azərbaycan tərəfi uzun illər Ermənistan işğalı ilə bağlı olaraq özünün iqtisadi layihələrini təxminən 3 dəfə uzaq məsafədən Gürcüstan ərazisi vasitəsilə reallaşdırmağa məcbur qalmışdı və bu çoxlu sayda həm zaman etkisi idi, həm maddi itkilər idi. Artıq həm vaxta qənaət olunacaq ki, həm yolu qısaltmaqla, həm də Azərbaycanın qərbi ilə bütövlükdə Naxçıvanı və Türkiyəni birləşdirməklə yeni bir yolun da inşa olunması və yeni bir iqtisadi koridorun da inşa olunmasını şərtləndir. Bu bizə gələcək üçün, regionun da gələcəyi üçün, bütövlükdə isə buranı bir rifah deməli regiona çevrilmək üçün çox mühüm rol oynayacaq. Bəs Ermənistanın Azərbaycandan keçməklə Rusiyaya giriş gəlişini təmin edəcək yeni yol nə vədir? Politoloq Əziz Əlibəyli bildirdi ki, bu ilk növbədə Azərbaycanın Ermənistan üzərində nəzarəti həyata keçirəcək. Digər tərəfdən isə ölkəmizin Rusiya üçün təhlükəsiz, etibarlı tərəfdaş olduğunu bir daha sübut edir. Rusiya ilə Ermənistan arasındakı əlaqələr daha sabit və təhlükəsiz bir koridordan həyata keçirilməli idi. Rusiya nöqteyi nəzərindən bilirsiniz ki, Gürcüstan yolu vasitəsilə müəyyən problemlər yaşayırdı Rusiya ilə Gürcüstan. Amma Azərbaycan vasitəsindən daha təhlükəsiz bir koridora sahib olmaq niyyəti güdür. Azərbaycan nöqteyi nəzərdən isə şübhəsiz ki, Ermənistana gedən yüklərin nəzarət olunması, eyni zamanda Ermənistanı təhciz edən xətlərə Azərbaycanın sahib olması, eyni zamanda isə Ermənistanın bütövlükdə yaşam həyatının Azərbaycandan asılı olması anlamına gəlib çıxır bu. Çox vacib nüanslardan biri onunla ibarətdir ki, məhz bu deməli iqtisadi xətlərin açılması və bu yük daşımaların həyata keçirilməsinin Azərbaycan vasitəsilə reallaşması, eyni zamanda Dağlıq Qarabağdakı mövcud vəziyyətə, problemlərin daha çevik həllinə və orada erməni tərəfinin xüsusilə də terrorizmlə bağlı atacağı hər hansı bir addıma da ciddi şəkildə maniyə yarada biləcək amillərdən hesab olunur. Yeni dəhlizin açılması həm də Ermənistanın gələcəkdə Azərbaycana qarşı destruktiv addımlarını bloklamış olacaq. Yəni bu layihə rəsmi İrəvanın Azərbaycana qarşı növbəti dəfə işğalçılıq siyasəti həyata keçirməyəcəyinə təminat verəcək. Ümumilikdə isə Azərbaycanın reallaşdırdığı böyük dəhliz layihələri region ölkələr üçün də prestij vədidir. Bütün bu işlərin icrası ilə bağlı yaradılacaq işçi qrupunun ilk iclasının yanvarın 30-nədək keçiriləcəyi planlaşdırılır.